İşidəcəyiniz ifaçı Nəzakət Hüseynovadır. 1970-ci ildə lentə yazılmış De görüm nə eləmişəm. Müəlliflər Fikrət Əmirov və Teymur Elçi. Bu ifaçı ilə bağlı hər hansı məlumat olan dinləyicilərimizə üz tuturuq. Bizimlə əlaqə saxlayın. Qaş qabağın yerlə gedir, de görüm nə eləmişəm. Ürəyim yuh yuh edir, de görüm nə eləmişəm. Bir günahım yoxdur inan, varsa de olur qurban. Dözmərəm bu hala mən, ölürə az qala mən. Bir mənə bax naz eləmə. Azərbaycan Radiosu. Hekme bile, de görüm.